Əziz dostlar, hər vaxtınız xeyir olsun, axşamınız xeyir olsun. Dekabrın 22-si 2025-ci il sizə Alanya'da yeni açılmış çevre yolunun davamı olarak yeni açılmış bir proyekti göstereceğim, yolu göstereceğim. Bəli, 2-3 gün əvvəl Alanya'da möhtəşəm bir açılış mərasimi oldu. Bir neçə nazir, deputatlar, dövlət işçiləri, millət vəkilləri bu açılışda iştirak elədi və hal-hazırda mən ora yaxınlaşıram. Uzun illərdir biz bu yolu getdiyimiz zaman buradan qarşıda o görsənən ağ lövhədən sağa dönürdük və Tosmura daxil olaraq Mahmudlara gedirdik. İndi isə burada olan işlər tamamlandı. Burada tunel qazıntıları filan gedirdi və bütün işler tamamlandı ve yeni yolun açılışı oldu. İndi bakın buradan etibaren ben yeni yola daxil oluram. Bu yol bizi düz Mahmudlara aparır. Çok rahat, geniş bir yoldu. Hardasa 15 kilometreden çoxdur yol. Tuneller var müxtəlif, körpüler var. Bakın karşımıza gelen Oba tuneli adlanır. Gözəl tunelə daxil oluruq. Bir neçə ildir bu proyekt davam eləyir və 2-3 gün əvvəl açılışı oldu. Ulaştırma Altyapı Bakanı geldi, Turizm Bakanı geldi, Milletvekili Mövlud Çavuşoğlu geldi. Bir sıra yeni müjdeler verildi. Bu yolla yanaşı Demirtaş'ta da yollarda təmir işleri gedirdi. O yolun da açılışı eyni günde oldu ve her iki yol istifadeye verildi. Artık Alanya'dan Mahmudlara gidilen yol, yani bu yol tek Mahmudlara kadar olmayacak, devamı da var, sonda göstereceğim. Orada da işler gedir Kargıcağa ve Kargıcak'tan da daha da uzadılacak bu yol. Hele ki Mahmudlara kadar olan hissesi tamamlanıp ve açılış oldu. Bu ise Dım Köprüsüdür. Bakın indi Dım Köprüsünün de üstünden keçirik. Hem tüneller hem körpüler qəşəng şəkildə düzəldilib. 2 şəritli yoldu, geniş yoldu. Gözəl mənzərəli də yoldur. Yani bu yolun faydası çok böyükdür. Hər tərəfli faydalıdır. Məsələn, şəhərin içine daxil olurduq, işıqforlarla yavaş-yavaş yol gedirdik. Bu saatlarda hal-hazırda elə söz yerini çəkər, saat 6'nın yarısıdır. Məsələn, insanların işten çıxan vaxtıdır. Bu saatda yolda daha çok maşın olurdu, yani işıqforda daha çok tıxaçlar olurdu. Əlbəttə ki, Alanya'nın tıxaçları Bakı ilə müqayisə olunmaz. Burada elə böyük tıxaçdan söhbət getmir. Sadəcə günün müxtəlif saatlarında maşın çoxluğu deyə bilərik buna, tıxaçdan daha çox. Amma o da aradan qalxacaq. Çünki şəhər artıq yüklənməyəcək. İnsanlar belə gözəl yolla birbaşa bu yola daxil olaraq Mahmudlara və digər yerlərə gedə biləcəklər. Mən də indi hal-hazırda bu yoldan istifadə edirəm. Siz də görüntüləri görürsünüz. Maşınlar da çoxdur. Açılış oldu. Hər şey gözəl, yüksək səviyyədə. Tuneller çox işıqlı, səliqəli. Ümumiyyətcə Türkiyədə yollar, bunu bütün dünyanın başqa ölkələrində yaşayan sakinləri də, əcnəbilər də deyir ki, Türkiyə yolları çox gözəldir. İstər asfaltı olsun, səliqəsi, səhmanı olsun. Bizim Alanya çevre yolunun davamı da o güzel yollardan biridir. İndi bu tünelden çıxacağıq. Baxın, əziz dostlar. Bu arada YouTube kanalımızda 13.000 takipçini keçdik. Abone olan, izleyen herkese teşekkür edirəm. Bu haqda ayrıca video çəkəcəm. Və tünelin birindən çıxdıq. 15 kilometrelik yoldur. Sürətlə sürsən 10 dəqiqəyə Mahmudlardasan. Ətrafı da çox səliqəli düzəldilib. Yuxarıdan dronlarla çoxlu videolar var. Yol doğrudan da yüksəkdən çox gözəl görsənir. Elə ətraf hər yer səliqəli, qəşəng. İnşallah Allah qəza bəla verməsin heç kəsə. Maşınlarla hamı sağ-salamat mənzil başına çatsın. Biz de bu yolu hem özümüz gedirik, hem size gösteririk. Belki Alanya'da yaşayan varsa ola bilər, eşitməyib, xəbəri yoxdur, belə bir yol açılıb. Və bu yol birbaşa bizim otelin önünə, ofisin önünə çıxır. Otel neydi? Birbaşa bizim ofisimizin önünə gedir. Onu da göstərəcəm sizə.
Yəni birbaşa Alanya mərkəzindən gələn çevrə yoluna daxil olur, davam eləyir və gəlir birbaşa Mahmudların mərkəzinə. Bizim ofisdə zaten Mahmudlarda mərkəzdə yerləşir. Hava yavaş-yavaş qaralır, saat 6-ya doğru gedirik. Havanın temperaturu 18 dərəcə göstərə də bilərəm. Bayaq 19 idi, indi oldu 18 dərəcə. Orada gözəl Türkiyə bayrağı vurulub ay yıldız və daha bir deyəsən körpü tunelə daxil oluram və bu tunelin adı Mahmudlar tunelidir. Üzərində yazılıb və daxil olduq. Mahmudlar tuneli daha genişdir, 2 şəriddən ibarətdir. Bundan öncəki bir yoldan ibarət idi. Yavaş-yavaş yağış da yağmağa başlayır. Görüntümüz biraz təmizləyək şüşələri. Və yenidən Mahmudlar tunelindən çıxdıq. Bu yolun açılmasıyla həm də Mahmudların yuxarı hissələri çox dəyər qazanmış olur, inkişaf eləmiş olacaq. Baxın, bax sağ tərəfdə görürsünüz binalar inşa olunmuşdu. Davam edən var inşaat. Qarşıda Azura Park yaşayış kompleksini görürəm, Min Tower. Yəni bir çox məşhur komplekslər var yuxarıda. Onları buradan artıq görürəm. Yaxınlaşdıqca görmək mümkün olacaq. Və Mahmudlara qısa bir zamanda çatmış olduq. Mən sağa tərəf getdim. Nədənsə ev yox. Tunelin altı ilə geçsəydik, biraz qabağa ofisə tərəf gedərdik. Amma buradan da yol olmalıdır, səhv eləmirəmsə baxarıq. İlk dəfə getdiyimə görə, bəli, düz də gedə bilərəm. Buradakı sağa dönən yol jandarma tərəfə gedir, Mahmudların başlanğıcıdır ora. Biz isə tam Mahmudların mərkəzinə, Saat Kulesinə, cumartesi pazarına, bizim ofisin olduğu istiqamətə gedirik. Baxın, ətrafda nə qədər yaşayış kompleksləri var, görünür artıq. Və maraqlı, gözəl bir yol çəkildi. Bunun üçün biz də təşəkkür edirik bu işdə əməyi olan bütün dövlət idarələrinə. Və burada yazılıb hava limanı, Qazi Paşa, Mersin və buradan dönürük sağa. Sağa, çünki zaten orada artıq yol bağlıdır. Yolun Qazi Paşa hissəsi, yuxarıya yol var, amma düz yol yoxdur. Yəni Kargıcağa tərəf, oranı da inşallah tez bir zamanda yəqin ki istifadəyə verərlər. Və bu yol birbaşa gedir, çıxır Mahmudların mərkəzinə. Biz də indi gedək və orada da elə videomuzu yekunlaşdırarıq. Burada da sol, sağ, hər tərəfdə gözəl yaraşıqlı binalar və bu binalar da əlbəttə ki dəyər qazanmış olur. Yeni çevrə yolu birbaşa gəlir, binaların yanından keçir. Və elə videodan da başladığım yerdən çevrə yolunun Tosmur hissəsindən daxil oldum. Bura qədər yavaş-yavaş sürdüm. Hardasa 60-70 ilə gedirəm və 9 dəqiqəyə gəldim, çatdım bura. Bax, bu dəqiqə videonun 9-cu dəqiqəsi gedir və birbaşa gəldik Mevlana Kavşağına, Mahmudların tam mərkəzinə. Baxın əziz dostlar, və bura Atatürk caddəsidir, Mevlana Kavşağı, yəni Mevlana dairəsi adlanır bura. O tərəfdə Ziraat Bank, biraz ilərdə sağda isə bizim iş yerimizdir, Əmlak və Danışmanlıq Ofisi Alanya Star. İndi onu da göstərəcəm. Burada Şok Market, Seç Market və qarşıda sağ tərəfdə bizim ofisimizdir, iş yerimiz. Maşınların önündə, baxın orada.
Belə əziz dostlar, bununla da videomu yekunlaşdırıram. Yeni yol hamı üçün xeyirli və uğurlu olsun. Sağ olun, var olun. Gələn videolarda görüşənədək.